istediğim konu yatmak oldu, aslında durdurmuş. Ben adaletle beraberim. Üstelik reis olduğum için beraberim. Balola Nizerli laf uşak vaxtlardan tanıyorum. Yani orta mektep televizyonu olduğu vaxtdan tanıyorum. Yani bir var ondan sonra. O dövrede ben orta mektebi bitirdiğinden sonra redaksiyada işleyirdim. Bayramda çıkan bir gazete redaksiyasında. Daha orada Ümit Edem birliği vardı. Satirik yazar kimi bu şiir. Eski hakimi. O Ümit Edem birliğinin fəal üzvlərinin biriydi. Satirik şiirler yazıldı. Hatta satirik məqaləri de vardı ve gazetin var olması satirik ölkəsində onun yazıları dərc olurdu. Sonradan o Ali Məktəbə qəbul olundu. Müəllim ixtisası kazandı. Və kənd məktəbində dərs deməklə bağlı bir qəzetini ştatdan kənar müxbiri kimi fəal iştirakını radioda, bax orada yazılar gedirdi. Dövrə mətbuatda bəzi yerdə satirik təmsillər çap olunurdu. Mən bunu deməkdə məqsədim odur ki, Baloğlan Mirzəlini Azərbaycan mətbuat cəmiyyətinə bir fırıldaqçı, jurnalistikanın belə anlayışı olmayan, savadsız, adını belə yaza bilməyən bir dələduz kimi təqdim edirlər. Onun orada deyək ki, həmin obyektdə nə cinayət edib, nə törədib, bunu bir kənara qoyaq. Məsələn, ANES kimi bir kanal, deyək ki, ATV kanalı, Xəzər, deyirdi, Xəzər TV. Veriş hazırlayıblar ondan və elə gözəl, elə qəşək, heç bir qəti araşdırma aparmadan, heç bir fərqinə varmadan, elə müstəntiq nə deyirsə, əks tərəf nə deyirsə, özləri də onun üstünə qoyub cəmiyyətə, deyək ki, heç olmasa düz deyil, Azərbaycan mətbuatına kənar qüvvələr də daxil olur, deyək ki, ixtisassız adamlar, heç bir savad olmayanlar. Amma Baloğlan Mirzənin ən azından interneti açıb baxsanız, onun öz bloku var, oradakı şeirlər var, hadisə mən deyəcəm şeir var, onun orada. Məqalələr var, deyək ki, pirizaları var, özü çıxış edib, öz səsiylə, surətiylə. Bunların heç birindən maraqlanmadan jurnalisti şantaj edilmək heç də həmkarı tərəfindən doğru sayılır. Hadisəyə gəldikdə isə hadisə bu ili iyun ayında başlayıb. Bu ildə də keçən ildə Baloğlan Mirzəli Sumqayıt şəhərinin deməli Nasos deyilən ərazisində yerləşən Turac kafesi barədə əvvəllər deməli həmin keçən il ərzində bir neçə dəfə 102 xidmətinə zəng eləyərək oranın əxlaqsızlıq yuvası kimi fəaliyyət göstərməsi barəsində məlumat verir. 102 xidməti ora gəlib və yəni 102 xidməti olub, Sumqayıt Polis Şöbəsi olub, onlar 4-cü bölüm olub. Gəlib orada belə bir qənaətə gəliblər ki, burada əxlaqsızlıq yuvası kimi fəaliyyət göstərmir, bura nümunəvi ailəvi sağlamlıq mərkəzi. Ondan sonra Baloğlan Mirzəli öz satirik jurnalında Turac fahişəliyi məkanında paylaşmışsə, belə üzlənirək obyekti Sumqayıtın yüksək çinli dövlət məmurlar himayə edir.
da çap edib 18-ci növbəsində 2013-cü il. Və bu yazını bütün instansiyalara göndərdim. O cümlədən Sümrayt Polis Şöbəsinə, 102 xidmətinə, Respublika Daxili İşlər Nazirliyinə, Respublika Prokurorluğuna, İnsan Hüquqlarına Qarşı Mübarizə İdarəsinə, bütün instansiyalara göndərdim. Bu məqalə jurnalist kimi deyəndirəm ki, bu çox ciddi bir məqalədir. Burada polisin özünün belə istifaz adlı kafeyə himayədarlıq etməsi barəsində məlumatlar var. Yəni oranı işlədən, yəni orada peytonluq eləyən mübariz adlı şəxs barəsində maraqlı açıqlamalar var. Bunları isə oxumaq da olar. Faydalansanız ki, faydalı oxuya bilərsiniz və sizi tamam. Bundan sonra bir neçə dəfə bal olana mübariz tərəfindən zəng yolunu ki, sən bizdən nə istəyirsən, bizi işə salırsan, 6000 manata qədər sənin ucubatından pul xərcləmişim ki, mən bir fahişəxana bizim ihmal edir, bütün Azərbaycan fahişəxanadır, sən nə düz duyaqları satılın, məsələn, bu deyil xeyir, mən sizinlə axıracam bu Azərbaycan. Axırıncı dəfə o, oğlu ilə, oğluna xahiş edeyim, maşını alıb ki, mən ona basınam kafeyə. O kafeydə də mübariz dəfələrlə ona təkid edib ki, gəl burada oturub ki, sürə kesəyim. Gəl gör burada doğrudan fahişəxana var, yoxsa yoxdur. Gəl bak gör burada fahişəxana var, burada elə şeylərin qarşısı alınır, burada elə bir şey yoxdur. Bu da axşam saatlarında gedib ora, oğlu ilə birgə, oğlu da burada işləyir. Mirzəliyev və mən Balaoğlanov. Biz 2013-cü il may ayında, iyun ayı səhvlənməyəmsə, həmin ad çəkilən və heç bir yerdə ailəvi istirahət mərkəzi kimi tanınmaq istəyən, heç bir yerdə reklamı olmayan bir kafeyə getdiyi adı Drop Kafesi imiş. Biz hələ heç bir yerdə onun reklamını görməmişik. Saat harada 11-12, gecə saat 11-12 radələri idi. Getdi orada hərdəsə 50-yə yaxın, necə deyək, əxlaqsız həyatı ilə məşğul olan qadınları müşahidə etdi. Və atam özünü təqdim elədi ki, mətbuat işçisiyəm, jurnalistəm. Dedilər, bir qədər gözlüyün. Kafe müdiriyyəti qıraq tərəfdə yanlarında qadın olmaqla yer içirdilər. Yaxınlaşdılar bizə. Atamı söylədilər, təhqir elədilər, üzr istəyirəm. Siz haranın küçüyüsünüz ki, gəlmişsiniz burada araşdırma aparırsınız. Siz məni tanımırsınız, mən Naxçıvanlıyam. Naxçıvanda 6-7 min qoynumu atıb sənin kim olduğu araşdırmağa gəlmişəm. Mənim maraqlıdır ki, bu 6-7 min qoynu bu nə nəzərdə tutur. Atam orada döydü, söydü, təhqir elədi. Onun jurnalistliyini təsdiq edən vəsiqəsini alıb, zorla alıb çırdılar. Atamın üstünə mübarizdən əlavə 10-12 nəfər kafe işçiləri, mən kafe işçiləri deməzdim, bir qrup quldur şəxs deyərdim onları. Düşdülər, atamı döydülər və mənim maşınıma da maddi zərər vurdular. Mənim maşınımda bəzi yerlərini qırdılar. Ondan sonra polis atam Daxili İşlər Nazirliyinin 102 xidmətində müraciət elədi. Bir qədər sonra 102 xidməti gəldi. Gəldi, bizi götürdü, apardı bölməyə. Bölməyə getdikdən sonra onlar bildirmişdilər ki, mübariz kafe müdiriyyəti
Balaban Mirzəli içirdi. Halbuki atam bölməyə gedərkən orada atamı aparıblar. Məhkəmə tibbi ekspertizasından keçirildi. Atamın içkili alkoqol olduğu heç bir əksini tapmayıb. Onlar yalan ifadə vermişdilər və orada olan əxlaqsız həyatı keçirən qadınlarla bir qrup necə deyək, polis işçilərinin əli var, necə? Onlar müdafiə edən Sumqayıt şəhər polis idarəsi, Sumqayıt şəhər polis bölmələri və yaxud da Bakı Sumqayıt şoseysində yerləşən bir çox əxlaqsız yuvaları ilə fəaliyyət göstərən kafeylər var. Bu ki, ora daxildir, Pəhləvanlar kafesidir, Anar kafesidir, bir çox kafeylər var. Araşdırsanız, bəlkə də sizə də məlum olar. Atam bir neçə dəfə bu kafeylər barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə müraciət edib və müraciətlərə əsasən bu sənədlər var əlimizdə. Abşeron polisi də o müraciətlərə baxıb, heç bir necə də müsbət qərar verməyiblər. Hamısı onları müdafiə edir. Azərbaycan polisi ümumiyyətlə Azərbaycanda fəaliyyət göstərən əxlaqsız yuvalarını müdafiə edir. Maraqlıdır ki, niyə görə, nə səbəbə görə, bunların fikri nədir, məqamı nədir? Və bütün televiziya və ya radio kanallarında, qəzetlərdə əxlaqsız yuvaları ilə məşğul olan şəxslərlə bağlı günmə-gün məlumatlar eşidilir ki, bunları yığışdırmaq lazımdır. Və mübariz, kafein müdiriyyəti mübarizə gəldikdə isə mübariz bir növ insan alveri ilə məşğuldur. Bunun isə Sumqayıt şəhər polis idarəsinin müstəntiqi İsməli Kazımov danır ki, bura əxlaqsız yuvası kimi yox, ailəvi istirahat mərkəzdə. Atama bir ay həbs qəti imkan tədbiri seçilib. Atam bunu ilə necə deyək? Bu hadisəni özündə suçlu bilmir. Niyə görə? Atam jurnalistlik fəaliyyətini göstərərkən atamı şərliyib tutdurublar. Maraqlıdır ki, jurnalisti döyərlər, söyərlər, təhqir edərlər, jurnalistin jurnalist vəsiqəsini alıb çıxarırlar və polis işçisi buna göz yumar. Bu, heç bir halda, heç bir dövlətdə, heç bir respublikada belə bir şey yoxdur. Və bir ay həbs qəti imkan tədbiri seçilib. Bizə atamın tutulmağı barədə Sumqayıt şəhər polis idarəsi bizə heç bir məlumat verməmişdi. Atam Sumqayıt şəhər polis idarəsində gedərkən gündüz saatlarında mənə zəng elədi ki, mən Sumqayıta gedirəm. Dedim, mənə yaxşı, çıxanda mənə zəng elədi. Gözlədim, çıxma, zəng eləmədi mənə. Saat 12, birin yarısına qədər zəng eləmədi. Saat gecə birin yarısıydı, əmmə rəhmə zəng elədim, dedim ki, Papam Sumqayıt şəhər polis idarəsində gedib, ora çağırdılar. Həmin adı çəkilən Turac kafesi ilə bağlı, onu ilə bağlı çağırdılar. Səhər gün əmim də gəldi Sumqayıt şəhər polis idarəsində. Gördük ki, onu qapının ağzında yoxlatdırdıq, gördük ki, buradadır. Maraqlıdır ki, ailə üzvlərinə zəng edib, deyə bilmirlər və yaxud da məlumat göndərmirlər. Atamın üstünə atıblar ki, sən neçə vaxtı axtarışdasan. Axtarış olarkən onun ailə üzvlərinə və yaxud da atam Axsurayın, Qozavak kəndindən də, Axsurayın polis şöbəsinə məlumat verilmir. Məhkəmədə müşahidə odur ki, biz məhkəmənin sonuna çatdıq. Niyə görə? Məhkəmə keçirilərkən adətən onun ailə üzvlərinə qabaqcadan məlumat verirlər ki, filan şəxsin məhkəməsidir.
filan vaxta, filan saatte. Bize heç bir məlumat verilmemişti. Biz atamın heç vəkilindən müraciət edilmiyik, nəinki bizə. Mən arxa tərəfə gedəndə pəncərədən gördüm ki, atam məhkəmə zalındadır. Tez əmimə xəbər verdim ki, məhkəmə artıq gedir. Biz məhkəmənin axırlarına çatdıq və məhkəməni bir həftə gecikdirdik. Mən bu həmin yazıdan, Turaz Fahişəlik məkanında yazdım, maraqlı yerlər var, olayı sizin nəzərinizə çatdıram ki, əsas bak, bu fikirlərinə görə Balıoğla Mirzəliyə demir, təsirlər göstərir, təsirlər göstərir. Belə yazıyor, haqqında danışmaq istədiyi Turaz Atanın kafe Sumbay şəhərində əslində əxlaqsızlıq yuvası kimi daha geniş tanıdı. Qeyd edin ki, bu əxlaqsızlıq yuvasında hətta az yaşlı oğlan və qızların da cinsi istismar olunması barədə çoxsaylı söhbətlər gəzir. Hərçənd ki, bu məlumatların geniş araşdırılması üçün çətinliklərlə qarşılaşsaq da bəzi məlumatları qismən də olsa dəqiqləşdirmişik. Belə ki, sözü gedən əxlaqsızlıq yuvasında müştərilərə açıq-aşkar narkotik və psixotrop maddələr satılır. Və bu haqq barədə də Sumqayıt Şəhər Polis İdarəsinin məlumatlı olmaması mümkün deyil. Bu obyektdə demək olar ki, hər gün dava-dalaş, hətta müxtəlif növ cinayət hadisələri baş verir. Təbii, bu barədə də Sumqayıt Polisinin məlumatı var. Ən azından şəxsən mən özüm jurnalist araşdırması zamanı dəfələrlə bu barədə Daxili İşlər Nazirliyinin 102 telefon xidmətinə məlumat vermişəm. Ancaq heç bir halda çağırılan həmin ünvana polis gəlməyib. Gəlsələr belə açıq-aşkar əxlaqsızlıqlarla məşğul olan bu obyektin sahibi barədə heç bir tədbir görməyiblər. Qeyd edim ki, bu obyektin sahibi Mübariz adlı bir şəxsdir. Bu adam mən Naxçıvanlıyam, Sumqayıtda nə istəsən edərəm. Bunu buranın polisi də, prokuroru da mənəm deyərək açıq-aşkar at oynadı. Hətta burada jurnalist araşdırması aparmağa gələn mətbuat nümayəndələrinin bəziləri obyektin sahibi Mübarizin təhqiri hədə qorxusu ilə rastlaşırlar. Əldə etdiyim digər məlumatlara görə bir neçə bundan əvvəl başqa bir ünvanda Bakı Sumqayıt yolunun kənarında fəaliyyət göstərən Anar adlı kafedə ölümlə nəticələnən cinayət hadisəsi baş vermişdi. Nəticədə aidiyyəti dövlət qurumları həmin kafeyni buldu zəllə yerlə yeksan etdilər. Baş verən cinayət hadisəsi ilə əlaqədar isə həmin obyektin sahibi Mübariz təqsirli bilinərək həbsdə olunur. Bir müddət həbsdə qalmasına baxmayaraq o hansısa yolla azadlığa qovuşa bilir və çox keçmir ki, yenə öz pesəsini Sumqayıt Masosmu yolunun kənarında yerləşən Turaz adlı kafedə davam etdirməyə başlayır. Qeyd edək ki, 5 qardaş olan bu adamlar idmanın müxtəlif növü ilə məşğul olurlar və hətta bayram günlərində düzənlənən tədbirlərdə iştirak etməklə geniş auditoriya tərəfindən də tanınıblar. Elə hallar olub ki, bu qardaşların iştirak etdiyi tədbirlərdə ölkə rəhbəri Möhtərəm İlham Əliyev də iştirak edib. Bu gündə qardaşlar həmin andan yararlanmaqla milli hoqqalar çıxarır və ən böyük iğrənc əməllərə qol qoymaqla da davam edir. Maraqlı haldır ki, Mübariz də ölkə rəhbərini tanıyıram deyə bu kimi iğrənc əməllərlə məşğul olur, milli hoqqalar çıxarır. Belə bir addım əslində onun üçün tam gətirən hal olsa da, əfsuslar olsun ki, Mübariz nə utanma bilir, nə də ki, iğrənc əməllərindən əl çəkmək fikirdədir. Belə olan halda məcburam ki, onun iğrənc əməllərini istimailəşdirim. Bəlkə mənim belə bir addımımdan sonra hansısa bir qurum, hansısa vəzifəli şəxs qəti addımını atıb əməlin nəticəsini əldə edə bildi. Aidiyyəti dövlət qurumlarından xahişim odur ki, Turaz adı ilə tanınan bu məşhur əxlaqsızlıq yuvasının qanunsuzluğa söykənən fəaliyyətinin qarşısını almaq üçün əməli addımlarını atsınlar və çoxsaylı vətəndaşlarımızı düçar ola biləcəkləri bəlalardan xilas etsinlər. Sumqayıt Şəhər Polis İdarəsinin müstəntiqi İsməli Kazımov
həmin kafeyə görəsən gedibmi və yaxud da gedibsə həmin kafedə məhkəmə tibbi ekspertizası keçirilibmi? Orada olan əxlaqsızlıqla məşğul olan xanımları, az yaşlı qızların heç olmasa saç tükündən və yaxud da digər bir amillərdən məhkəmə tibbi ekspertizası keçirilibmi? Yox. Bu necə istintaq? Ayın əzizim, başı doktoru Şakir Qalabəli. Mən bu mövzu ilə əlaqədar bu Turaz Faşəliyeva məkanı əvvəlcədən mən bunu təqribən 19 noyabr 2013-cü ildə mən də bu yazı var, bu yazıya müraciət eləmişəm. Onların bu əxlası yuvası var da yazmışam və Cümayət Əyət Polis İdarəsinin rəisinə məhdub yollamışam. Hələ də məhdubu cavablandırmayıb. Başqa adiyyat olanlara bu vardı. Mən öz fikrimi bildirmişəm. Həqiqətən də bura əxlasız yuvasıdır və çox-çox ora getdikcə geniş fürsət alır. Onların ətrafı genişlənir. Ora kimsə böyük kirişalıq edən insan var. Onlara rəhbər edirlər. Onların da gün-gündən ilk əlaqələri genişlənir və fəaliyyəti də həddən ziyadə genişlənir. Çox yaxşı olardı ki, bu barədə yazdığımız mövzulara dövlət səviyyəli rəhbərlər olaraq öz münasibətini bildirsin. Yaxın saytda yazılarımızda biz bu barədə, bir də mənim şəxsən bu yazı barədə bir də öz fikrimi bildirəcəm. Gəlsək, yenə bu barədə yazılar gedəcəm. Onlar mənə də çox ciddi intriqa yaratdılar. Çox mübarizəli söhbətlərimiz olub, ancaq mən onları eşitmirəm. Onlar mənə başqa fikirlər də təklif edib. Mən onların heç bir fikirlərinə razılaşmadığıma görə fisad bizim aramıza gərginlik həddən ziyadədir. Çox yüksək nöqtədədir. Onlar bir bəhanə axtarır ki, mənə də bir yolda nəsə eləsənlər. Sizə onu çatdırmaq istəyirəm ki, bizim dostumuz Baloğlan Mirzəli tutulan Ərəfədən bir gün sonra həmən kafeydə böyük dav olub. Orada kafeyyələri Sumqayıt uşaqlarını döyüb. Bir gün sonra Sumqayıt uşaqları gəlib, orada nə qədər Naxçıvanlı kimlər orada hərəkət edən uşaqlar varsa, onların hamısını çox möhkəm əzişdiriblər və bu işlə əlaqədar 9 nəfər sərilib yerdə qalıb. Polis bu işə qarışıb, Sumqayıt uşaqlarından bir neçələr, bir 10 nəfərə qədər tutmuşdurlar, bilmirəm, indi onları bıraxıblar, bizə məlumat vermirlər. Orada həqiqətən onların başqa bir kafesi olan Anar İşlədən deyil, hansı ki, kafeyini Anar İşlədir. Orada çox böyük, orada da dava gedib, bu da o kafedə olanındır, o əsası vasıta olanındır. Bundan başqa onların bir əxlası vasıta var, pəhlivanlar adından girdi. Heç bir qrup belə nəzarətsiz olan bir yerdə olan, orada elə bir gözəl otaqlar arxada, elə gözəl otaqlar açırlar. Nə bilim, mən spallik düzəldirlər, yataq otaq düzəldirlər. Çox, heç kim içəri girdim qapını bağlayırlar yuxarıda. Onlar bilmirəm, nə də ekran qoyublar, orada monitor qoyublar, güya gəlib gedənləri görsünlər. Görsünlər də gələnləri içəri qoymalar, baxmağa heç nə imkan vermirlər. Yəni, həddən ziyadə orada böyük bir formatda olan işlə olanları deyək, orada fəaliyyət göstərir, ora girib çıxmaq çox çətindir, imkanlarda. Çox ciddi olan uşaqlar nəzarət edir. Elə bir ki, onlar uzaqdan bilir ki, jurnalist gəlir. Bəli, jurnalisti hansı yolla da olsa dalıb ətəmək lazım. Onlar çoxdur, jurnalistlərin suallarını cavablandırır. Heç mümkün deyil ki, Sumqayıt polisinin prokurorunun dağlar məlumi. Deyək ki, məhkəmənin sədrinin icra başçısının bu obyektlərdən deyək ki, xəbər olmasın. Mən üzr istəyirəm, bir dənə əlavə edeyim. İcra başçısını sizə Eldar Əzizovun bir fikrində sizə çatdırım. Eldar Əzizov həmin yol qırağı obyektlərin işlənməsində şəxsən özü maraqlıdır. Nəyə görə maraqlıdır, onu da sizin. Onların hər birinin bankdə onları faizi qoyur. Necə yəni? Onlar bank. Onlar zamanlar, hasarların çəkilməsində, hasarların üzənməsində onların pul olmadığını, hər birini məcbur edir. Hansı yolla eləyibsə, onlar hamısı gedib kredit götürür və o zamanlar öz hesabına çəkdirir. Ona görə onları hələ ki, dəyilmir. Çünki onlar işləsə, işləməsə, onlar yəqin ki, kredit verə bilməyəcəklər. Onunla əlaqədar, bəli, onların çoxu fəsad yaxşı fəaliyyət göstərə bilir ki, çünki yol qırağı yerlərin o hasarların çəkilməsində şəxsən Mübariz Əzizovun, Eldar Əzizovun maraqlıdır.
Ona göre onlara belə söhbətlərə şərait yaradılır. Məhkəmənin deyək ki, belə tələm tələsik, belə qaşdı qodu ilə gəlib orada oturmalar doğrudan maraqlı idi. Özüm doğru dedim. Hardasa 15-20 dəqiqə məhkəmə gedib, biz deyəmiş o qapının altında gizlin qapıdan daldan arxadan gətirdilərsə, heç xəbərimiz olmadı. Heç vəkilinə belə məlumat verməmişdi. Çünki belə çox gizlin aparıblar, hətta bu təqsirləndirmə haqqında akt olmalı da. İttihamnamə deyək ki, təqsirləndirilən şəxsə verilmir. Gətirdilər məhkəməyə, gəlsən məhkəməyə. Vəkilinə verilmir iddialar. Bizim ilk şəhidlərimiz kəndi baxdı, ailənin. Qardaşı şəhiddir, oğlu olan. Elə mi? Necə ona var? Yeganə də adamdır ki, o rəhmətli atası. O, Qələmşah müəllim, o imtina eləmişdi yardımlardan. Şəhid ailəsi, sən hansı bir yardım? Şəhid ailəsi gibi yardım alıb eləyim. O imtina eləmişdi onu. Və biz təbii şəhid ailəsi kimi prezidentə də müraciət eləyəcəklər.